İraq qüvvələri ilə qərbdə iki şəhəri nəzarəti ələ keçirən Əl-Qaida yaralıları arasında girən döyüşlərdə 34 nəfər həlak olub, 58 nəfər isə yaralanıb. İraq rəsmiləri deyir ki, hökumət qüvvələri bazar günü Ramadi şəhərinə havadan zərbələr yendirib. Lakin sakinlər ötən şənbə günündən bəri Fəllucə şəhərində sakitlik olduğunu deyir. Sünni tərəfdarları ilə Əl-Qaida yaralıları hər iki şəhəri ötən həftə ələ keçirib. Onlar yaralılara qarşı çıxan bəzi sünni müsəlmanlar da daxil olmaqla hökumət qüvvələri və müttəfiq qəbilə döyüşçülərinə qarşı döyüşlər aparır. Lakin İraq hərbçiləri və mülki rəsmilər iki şəhərin bir neçə günə geri alınacağını deyib. Ötən ildən bəri İraqın Şiə hökuməti ilə sünni azlıqları arasındakı zorakılıqlar nəticəsində minlərlə insan öldürülüb. Sünnilər hökuməti onların tələblərinə məhəl qoymamaqda və onları siyasi arenadan uzaqlaşdırmağa çalışmaqda təqsirləndirir. İraq rəsmiləri isə sünniləri terrorçuluqda günahlandırır. Amerika Birleşmiş Ştatları Dövlət Katibi John Kerry Amerika Birleşmiş Ştatlarının Əl-Qaida yaraqlarına qarşı mübarizədə İraq qüvvələrinə yardım edəcəyini deyib. Lakin döyüşün onların döyüşü olduğunu vurğulayıb. Kerry İraqa Amerika Birleşmiş Ştatları qoşunlarının göndərilməyəcəyini də əlavə edib.